Salam, bu dərsimizdə ikiləpərlər sinfinin iki fəsiləsinin bitkiləri haqqında danışacağıq. Paxlallar və badımcan çiçəklilər fəsiləsi. Paxlallar fəsiləsinin ümumilikdə 17 minə yaxın növü məlumdur. Mədəni nümayəndələri lobya, paxla, noxud, mərci, yer fındığı, soya və s. kimi bitkilərdir. Yabanı nümayəndələri üçyarpaq yonca, ballı yonca və s. kimi bitkilərdir. İndi isə fəsilənin ümumi əlamətlərini qeyd edək. Birillik və çoxillik ot, ağac və kol bitkiləridir. Bəzi paxlalı bitkilərin kökündə kök yumrucuqları olur. Buna səbəb köklərində atmosfer azotunu mənimsəyən bakteriyaların simbioz şəkildə yaşamasıdır. Bu bakteriyaların həyat fəaliyyəti nəticəsində bitkinin bütün orqanları tərkibində azot olan maddələrlə, xüsusilə zülalla zəngin olur. Çiçəkləri tək və ya salxım, yaxud başçıq çiçək qrupunda toplanır. Yonca, akasiya kimi bitkiləri cücü ilə, noxud, lobya, acıpaxla kimi bitkiləri isə öz-özünə tozlanır. Çiçəyin 5 bitişik kəsə yarpağı, 5 ləçəyi, 10 erkəciyi və 1 dişiciyi olur. Əksər hallarda erkəciklərin 9-u bitişik, biri isə sərbəst olur. Paxlallar fəsiləsinin çiçəyində ləçəklərdən biri iri və sərbəstdir. Bu ləçək yelkən adlanır. Digər iki sərbəst yan ləçəklər avar adlanır. İki bitişik ləçəklər isə qayıqcıq adlanır. Buna görə paxlalların çiçək düsturunu bu şəkildə də göstərmək olar. Erkəciklər və dişicik qayıqcığın içərisində yerləşir. Paxlalların çiçəklərinin görkəmi kəpənəyə oxşadığından fəsiləni bəzən kəpənək çiçəklilər də adlandırırlar. Fəsilənin xarakterik meyvə tipi paxla meyvədir. Gördüyünüz kimi, paxla bitkisinin salxım çiçək qrupunda toplanmış qırmızı çiçəkləri üçər mürəkkəb yarpaqları vardır. Badımcan çiçəklər fəsiləsinin ümumilikdə 2,5 minə yaxın növü vardır. Mədəni nümayəndələri kartof, pomidor, badımcan, biber və s. kimi bitkilərdir. Yabanı nümayəndələri quş üzümü, batbat, xanım otu, dəlibəng və s. kimi bitkilərdir. İndi isə fəsilənin ümumi əlamətlərini qeyd edək. Kol və ot bitkiləri vardır. Gövdə və yarpaqları adətən vəzili tükcüklərlə örtülür. Bu tükcüklər spesifik qoxuya malik maddə ifraz edir. Çiçəkləri tək və ya salxım, süpürgə kimi çiçək qruplarına toplanır. Çiçəyin 5 bitişik kəsə yarpağı, 5 bitişik ləçəyi, 5 erkəciyi, 1 dişiciyi olur. Erkəciklərinin sapı ləçəklərə bitişmişdir. Fəsilənin xarakterik meyvə tipi pomidor, badımcan, biber kimi bitkilərində giləmeyvə, tütün, tənbəki, petunya, batbat kimi bitkilərində isə qutucuq meyvədir. Gördüyünüz kimi, kartofun açıq yasəmən rəng çiçəkləri, giləmeyvəsi, gövdə yumruları vardır. Adi dəlibəng bitkisinin isə tək-tək yerləşmiş ağ çiçəyi, qutucuq meyvəsi vardır. Badımcan çiçəklər fəsiləsinin bəzi bitkilərinin gövdəsinin müxtəlif hissələrində zəhərli maddələr toplanır. Bu maddələr alkaloidlər adlanır. Alkaloidlərdən dərman vasitələrinin alınmasında istifadə edilir. Lakin insan və ya heyvan orqanizminə belə bitkilər daxil olarsa, güclü zəhərlənmələr baş verər. Beləliklə, siz ikiləpərlər sinfinin iki fəsiləsi ilə tanış oldunuz. Fəsilənin mədəni və yabanı nümayəndələrini, bitkilərin xarakterik xüsusiyyətlərini öyrəndiniz. Bununla da dərsimiz yekunlaşdı. Gələn dərslərimizdə görüşənədək.